Göyçayda vətəndaşlardan 20 odlu silah götürülüb. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Şəki Regional Qrupundan verilən məlumata görə, cari il ərzində əməliyyat yolu ilə vətəndaşlardan 1 ədəd avtomat və 6 tüfəng aşkar edilərək götürülüb. Profilaktik tədbirlər nəticəsində isə 1 ədəd avtomat və 12 ədəd müvafiq sənədləri olmayan ov tüfəngini vətəndaşlar könüllü olaraq polisə təhvil veriblər. Bu istiqamətdə tədbirlər davam etdirilir.